Salam, biz bugün Ausbildung Vertrag mövzusuna baxacağıq. Onu deyim ki, bu video B1 səviyyəsi olanlar üçündür. Ausbildung Vertragında, Ausbildung müqaviləsində nələr öz əksini tapır? Burada persönliche Daten, şəxsi məlumatlar, ad, ünvan öz əksini tapır. Həmin o Ausbildung peşəsinin, peşə təhsilinin olan peşənin adı, onun tərkibi nədən ibarətdir, nələr öyrəniləcək və müddəti nə qədərdir, onlardan bəhs olunur. Nə vaxt başlayır, nə vaxt, yəni müddəti nə qədərdir? Beginn und Dauer der Berufsausbildung. Ausbildungsmaßnahmen außerhalb der Ausbildungsstätte, Ausbildung olan ərazidən kənarda olan o Ausbildung tədbirləri, peşə təhsil tədbirləri gündəlik nə qədər işləyir, yəni o öz əksini tapır. Täglichen Arbeitszeit, Dauer der Probezeit, Probezeit sınaq müddəti nə qədər davam eləyir, o öz əksini tapır. Zahlung und Höhe der Ausbildungsvergütung, yəni ödənilməsi və yaxud da ki, onun məbləği öz əksini tapır. Yeri gəlmişkən, Alman dilində maaş sözünü ifadə edən iki kəlmə var. Gehalt, bir də Vergütung. Ausbildunga daha çox Vergütung sözü uyğun gəlir. Vergütung daha çox mükafatlandırma deməkdir. Gehalt isə yəni adi maaşdır. Ona görə də biz burada həmişə nəyi götürəcəyik? Vergütung sözünü götürəcəyik. Dauer der Urlaubs, yəni tətilin, məzuniyyətin müddəti və Bedingungen der Kündigung, Kündigung, yəni işdən çıxmanın şərtləri burada öz əksini tapır. İndi biz bunların hamısına bir-bir baxacağıq. Birincisi, Duale Ausbildung nə deməkdir? Duale Ausbildung odur ki, o həm praksisdə, Betriebdə öz baş tutur, həm də Schuledə baş tutur. Demək, Duale Ausbildung findet sowohl in Betrieb als auch in Berufsschule statt. Yəni hər ikisində baş verir. Ausbildung Vertrag barədə indi wann erhält man, nə vaxt adam onu əldə eləyir? Əgər imtahanda bu sual düşsə, biz onu mütləq yazırıq ki, mütləq Ausbildung başlamamışdan əvvəl adam bunu əldə eləyir. Kim ona qol çəkir? Əgər belə Ausbildunga baş vuran adam volljährigdirsə, yəni yetkinlik yaşında olan adamdırsa, yəni 18 yaşı tamam olmuş adamdırsa, 18 yaşı tamam olmuş adama volljährig deyirlər. 18 yaşından kiçik adama isə minderjährig deyirlər. Yəni az yaşlı deyirlər. İndi burada da kim ona qol çəkməlidir, imza çəkməlidir? Əgər volljährigdirsə, Arbeitgeber və Arbeitnehmer, yəni işçi və müdir. Yox, əgər minderjährigdirsə, əgər yəni az yaşlıdırsa, o zaman mütləq onun qanuni qəyyumları və yaxud da ki, Eltern valideynləri qol çəkməlidir. Nə qədər müddət davam eləyir? Normalda Ausbildung peşələri 3 il davam eləyir. Məsələn, CDFA peşəsini deyirəm, 3 il davam eləyir. Məsələn, tutaq ki, əgər 1 avqust 2025-ci ildə başlayırsa, bu nə qədər müddət davam eləyəcək? Biz bunu bilməkdən ötürü üstünə 3 il gəlirik. Məsələn, 2028, amma 1 avqustda bitməyəcək. Bundan bir gün əvvəl bitəcək. İyul ayı 31-dəndir, demək 31 iyulda bitəcək. Gəldik Ausbildende və Ausbilder anlayışlarına. Təhsil alan şəxs Ausbildendədir. Yəni bu təhsil alan şəxsdir. Səni
yəni təhsil almaq üçün işə qəbul edən adam Ausbildendədir. Ausbildende, yəni səni işə götürənin etibar elədiyi adamdır ki, o sənə kömək eləyir. Məsələn, deyək ki, Frau Hüsken'i Doktor Mayer işə götürüb. Demək, Doktor Mayer onun Ausbildenderidir. Amma işdə Frau Müller onu öyrədir. Demək, Frau Müller onun Ausbilderidir. Yəni, işdə səni kim öyrədirsə, o sənin Ausbilderindir. Mütləq Ausbildungda hərənin bir Ausbilderi olmalıdır. Yəni, böyük bir praksisdir. Sənin getdiyin yerdə mütləq kimsə sənin suallarına cavab verib səni öyrətməlidir. Gəldik regelmäßige Arbeitszeiten. Yəni, regelmäßige Arbeitszeit bu olacaq 8 saat. Yəni, gündəlik normalda 8 saat işləmək olur. Maksimal, yəni maksimum Arbeitszeit, iş saatı bu fərqlidir. Əgər sən mində yeriksənsə, mində yerik dediyi nə deməkdir? 18 yaşdan aşağısansa, 18 yaşdan aşağı olanda sənin işləmə saatın maksimum 8,5 saat olur. Amma sən 18 yaşdan böyüksənsə, səndə işləmə saatı 10 saat olur. Siz sual verə bilərsiniz ki, demək belə çıxır ki, mən hər gün 10 saat işləyəcəm. Xeyr, sən bir gün 10 saat işləyirsənsə, demək o biri gün az saat işləməlisən ki, sənin həftəlik 40 saatın olsun. Yəni, aydındırmı? Yəni, normalda regelmäßig, yəni ortalama sən 40 saat yenə işləməlisən. Gəldik Urlaub, yəni məzuniyyət, mində yerik və fol yeriklər üçün məzuniyyət. İndi imtahanda sual düşür ki, Urlaub günləri hardan müəyyənləşir? Əsas Almaniyada 2 dənə qanun var. Ümumiyyətlə, mində yeriklərlə əlaqədar nə varsa, hamısı Jugendschutzarbeitsgesetzin içindədir. Yəni, Jugendschutzarbeitsgesetzin içində biz onun nə qədər Urlaub, nə qədər məzuniyyət aldığını görə bilərik. Bundesurlaubgesetz isə bu volljährig, yəni bu 18 yaşından yuxarı yetkinlik yaşında olan şəxslərə aiddir. Buradan da onun nə qədər aldığını görə bilərik. İndi gəlin baxaq. Əgər Ausbildendenin, yəni təhsil alan şəxsin 16 yaşı hələ yoxdursa, onda ona 30 Werktag verilir. Əgər hələ 17 yaşı tamam olmayıbsa, o zaman ona 27 Werktag verilir. Əgər hələ 18 yaşı tamam olmayıbsa, ona 18, yəni ona 25 Werktag verilir. Amma volljährig olanlarda isə, volljähriglərdə isə qısa yazıram, buna veriləcək 24 Werktag. Demək, Alman dilində bir Werktag anlayışı var və bir də Arbeitstag anlayışı var. Görürsünüz, yuxarıda mən bunun necə verildiyini izah elədim. Nə deməkdir Werktag, nə də Arbeitstag? Birinci gündən 6-cı günə qədər, yəni 6-cı gün daxil olmaqla bu Werktag sayılır. Amma yəni birinci gün, 5-ci gün daxil olmaqla isə bu Arbeitstag sayılır. Yəni bunu mən burada necə yaza bilərəm? Onda yazıram ki, Montag, Samstag, bu Werktag'dır. Montag, Freitag, bu Arbeitstag'dır. Yəni işə getdiyin 1-ci, 2-ci, 3-cü, 4-cü, 5-ci günlər bu Arbeitstag'dır. 1, 2, 3, 4, 5, 6-cı günlər Werktag'dır. İndi sizə bir sual verirəm. 31 dekabr. 31 dekabr Werktag'dır yoxsa Arbeitstag'dır? Pauzaya qoyub mənə cavab verin. Pauzanı açdınızsa artıq doğru cavabı deyirəm. 31 dekabr nə Werktag'dır, nə də Arbeitstag'dır. O ümumiyyətlə bayram günüdür. Yəni Feiertag'dır. Heç birinə aid deyil.
Gəldik Ausbildungsgehaltə, Ausbildungsvergütunga gəldik. Ümumiyyətlə Ausbildungda, Ausländer-Amtın da imtina elədiyi vertraqlar niyə görə ləğv olunur? Ona görə ki, onlar maaşı 20%-dən də çox aşağı verirlər. Yəni Almaniyada belə bir qanun var ki, Ausbildung üçün maaş tutaq ki, birinci ildə 1000 avro təyin olunubsa, müdür bundan yalnız 20% aşağı verə bilər. Yəni bundan yalnız 200 avro aşağı verə bilər. Yəni nə qədər verəcəksən onda sənə 800 avro verə bilər. Yəni bundan da aşağı verə bilməz. Məsələn, sənə artıq tutaq ki 700 avro verə bilməz bu iş üçün. Yəni onun Ausbildungda yalnız 20% aşağı vermək haqqı var. Bundan da aşağı verə bilməz. Letzter Tag für Ausbildungsgehalt. Ausbildung maaşı üçün sonuncu gün. Yadınızda saxlayın ki, ayın sonuncu iş günüdür. Məsələn, bəzi qızlar var ki, bura gələndə sevinirlər ki, ayda necə gözəldir. Düz ayın 28-i bizim maaşımız köçür. O ona görə yox ki, müdür çox ədalətli insandır. Xeyr, sadəcə buranın qanunları ədalətlidir. Yəni, sənin sonuncu iş günün ayın 28-idir. 29-u 30-u 6 bazara düşür. Demək, sənin maaşın ən gecə ayın 28-i gələ bilər. Yəni, burada qanunlar belədir. Müdür əgər sənə yaxşılıq edirsə, bunu öz ədalətindən eləmir, bunu qanunlara görə eləyir. Gəldik pauzalara. 18 yaşından kiçiksən və 4 saat yarımdan artıq işləyirsən, belə deyək, 4 saat 35 dəqiqə işləyirsən. O zaman sən 30 dəqiqə pauza eləyəcəksən. Yox, əgər həmin günü sən 6 saat 10 dəqiqə işləyirsənsə, yəni 6 saatdan çox işləyirsən, amma 6 saat 5 dəqiqə işləyirsənsə, sən o zaman 60 dəqiqə pauza eləyəcəksən. 18 yaşdan yuxarı adamlarda isə bu başqa cürdür. Əgər sən 6 saatdan çox işləyirsənsə, sənin minimum 30 dəqiqə pauza eləyəcəksən. Yəni, tutaq ki, 6 saat 15 dəqiqə dedik işləyirsən, sən minimum 30 dəqiqə eləyəcəksən pauzanı. 9 saatdan artıq işləyirsənsə, minimum 60 dəqiqə pauza eləyəcəksən. Sizə bir sual verim, yeri gəlmişkən. 8 saat işə nə qədər pauza düşür? Dayandırıb cavab verməyə çalışın. Əgər cavab verdinizsə doğru cavabı deyirəm. Minimum 30 dəqiqə 8 saat işə minimum 30 dəqiqə pauza düşür. Bu o demək deyil ki, sənə müdür ancaq 30 dəqiqə verəcək. Təbii ki, kimə müdürü 30 dəqiqə verir ki, 8 saatlıq işə bütün müdürlər 1 saat pauza verir. Sadəcə bu minimumdur. Əgər xəstələndin, əgər 6 həftə xəstə oldunsa, bunu Arbeitgeber sənin müdürün ödəyir. Yox, əgər 6 həftədən 72 həftəyə qədər, yəni 6 həftədən çox xəstə oldunsa 72 həftəyə qədər, o zaman bunu Krankenkasse ödəyir. Krankenkasse da bunu sənin netto maaşından 70%-ni ödəyir. Yəqin ki, netto və brutto maaş sözünün mənasını bilirsən. Brutto vergilər çıxmamış olan o çekli maaşdır. Vergilər çıxandan sonra yerdə qalan əlində təmiz maaş bu nettodur. Onun 70%-ni Krankenkasse sənə Krankengeld olaraq, yəni xəstəlik pulu olaraq ödəyir. Əgər bəyəndinizsə abunə olun. İkinci videoda da yenə Ausbildung haqqında danışacağıq.